Xeyirli olsun. Biz hal-hazırda baş prokurorumun qarşısında iki ana bizə müraciət elədi kanalımıza. İndi analarınızın dinləyə şikayətləri nədən ibarəti? Xanım, ad soyadınızı deyin. Quliyeva Rəhilə Əmrullah qızı. Oğlum Quliyev Sənan təvəkkül oğlu üçün xahişə gəlmişəm. Yeni hal kimi biz işləri vermişik. Ali məhkəməyə işlərə baxılmır heç yerdə. Xahiş edirik bizi prokurorluq Nə olur, hadisə qabul danışalım. etsin. 9 il bundan qabaq mənim oğlum Quliyev Sənan öz dostu Səfərov Mövlüdündən Avropa ölkəyində məşqə getmişdi. Aha. Orada müəllim Ruslan Efendi onlara məşq keçirdi. Elə birinci gün orada onlara dedilər ki, niyə ayaqqabı ilə gəlmişsiniz, nə bilim, nəyinə, krasavka ilə getmişlər. Subuta yetirildi ki, onlar düzgün yəni geyimdə olublar. Neysə orada onlar dava düşdü bir-birləri ilə. O uşaqlara çox ilişdilər. Efendiyə vurub mənim oğlumun, Quliyev Sənanın gözünü zədələmişdi. Şəkil göstər. Sonra o şəkil, bir yumruq vurub onu yıxmışdı yerə. Uca onlar evə gəlirdilər. Görüb ki, mənim də oğlum Quliyev Sənan, görüb ki, dostu yerə yıxılıb, döyürlər onu. Onu əlinə alıb 2-3 dəfə qapının ağzına apardılar. Buraxmadılar. O da məcbur olub sumkada bıçaq olub, meyvə bıçağı. Onu götürüb hədəliyə-hədəliyə, belə fırlada-fırlada özünü qoruyan kimi gedib qapıya tələf. Nəsə orada görüb ki, uşağı yerə yıxıblar qardaşını, dostunu yıxıblar yerə. 4 nəfər, 5 nəfər düşüb üstünə, onu möhkəm döyüblər. O da onların əlinə alıb 2 dəfə qapının ağzına gəldi və oradan gördü ki, buraxmırlar onu, o da bıçağı çıxardıb vurdu. Bir nəfər orada rəhmətə getdi. Ona görə onun bir ölümə heç yerdə ömürlük yoxdur. Ona ömürlük verdilər. Sizin oğlunuza? Bunu... Mənim oğluma, bax bu uşağa. Qəsdən adam öldürməyib də. Qəsdən öldürməyib, özünü qoruyan kimi. Bax, elə görsənir də şəkil, kasetlərdə də var. Belə bıçağı yelləyib ki, qorxsun. 9 il bundan qabaq. 9 il bundan qabaq. Demək, 2013-cü ildə baş verir. 2013-cü ildə, aprel 15-ci ildə. İndi sizin oğlunuz, ad soyadın deyə oğlunuz. Quliyev Sənan təvəkkül oğludur. Ömürlük həbs olunub. Siz də itiraz edirsiniz. Biz də xahiş edirik ki, prezidentimiz bu işə bilirik ki, baxılsın da. Onun özü də kimin oğlunu öldürübsə, onlar çox imkanlı adamlardılar. Deputatdır birisi, ona görə də... Kimdə deputat, kimin qardaşı oğludur? Ayda. Aydın. Qardaş oğlu, bəli. Azər. Qardaş oğlu öldüyü üçün. Öldüyü üçün, biz ay sağ olub ömürlüyə verdilər. Yani çünki bir, bir də ölümə ola bilməz heç yerdə. Özü də o uşaq heç nə eləməyib, döyülüb, yıxılıb yerə. Maddi sübutlarla sübuta yetirilibmi ki, qəsdən adam elə aparırlar məhkəməni ki, elə bir gidən ki, uşaq 120-ci maddəsi ilə çox qaldırıblar. İşi elə aparırlar ki, gedin buraxın boşayım onları, 100 minimi qaytarsınlar, bana məhkəmə vaxtı. Eləncikinə... Kim deyirdi onu ki, 80 minimi 100 minimi? Deyil, elə anası. Anası orada çıxış edirdi. Anası hakimə pul verib ki, 80 minimi 100 minimi? Elə dedi, bəli. Dedi ki, pulumu qaytarsınlar, istəyirib açıb bıraxsınlar oğluğu. Eləncikinə momentlər oldu. Biz də getdim, mən olmuşam sudun özündə neçə dəfələrlə. Mən etiraz edirəm ki, mənim uşağımı pulun gücü ilə elə bir götürdülər, ömürlükə verdilər. Özü öbür uşaqdakı 20 il. Xanım, yapmışım ben biraz önce. Xanım, siz buyurun. Ad soyadınızı deyin. Səfərova Mənsurə, Həmid qızı. Mənim də oğlum, Səfərova Mövlud. Sənan Quliyevlə dostdular, bir yerdə məşqə gediblər. Orada müəllimin, Ruslan Əfəndiyev onlara qarşı köbutluq eləyib, söyüş ifadə eləyib. Bunlar da birinci deyiblər ki, baxışlayın, bilməmişik. Keçməlik ayaqqabinə. Təzdən oğlum təzdən bilməyib. Bir dəfə də keçəndə Ruslan Əfəndiyev onu təqqir eləyib. Sonra 4 nəfər tökülüşüb onlar üstünə. Uşağımı ölümcül döyüblər. Sənan da gəlib ki, onların əlindən alsın da. Sənan da gəlib onların əlindən alsın. Hə, orada ölüm hadisəsi olub. Bu ölən də çıxıb gəlib onları ayırmaqda. O da döşənib Sənanın üstünə.
anası da Mövluda 20 il iş verdirib ki, mən İnam qəbuluna girdim. İnam müəllim dedi ki, iş yeni hal kimi Ali Məhkəməyə verilsin. İndi Ali Məhkəməyə hara gedirik, bizi qəbul eləmirlər. İndi harada görünüb ki, Azərbaycanda bir ölümə ömürlü, birinə də 20 il, döyülənə də 20 il iş verilsin. Anası da məhkəmələrdə deyirdi ki, mən qoymayacağım, siz çıxacaqsınız. Mənim 5 milyon pulum var, vereceğim, qoymayacağım, siz şeydən çıxasınız, azadlığa çıxasınız. Biz demirik, onların cəzası qalsın. Cəzaları nədir, onu da versinlər ona da, haqqına, ədalətlə. Amma etiraf edirsiniz ki, həddən artıq artıq həddən artıq. Müraciət etməyə gəlmişsiniz. Baş prokurorluğa müraciət edin. Siz baş prokurorluğundan görüşünüzdə nə tələbiniz vardı? Baş prokurorluqda İnan müəllim. Kamran müəllim. Yeni hal kimi biz Ali Məhkəməyə vermişik sənədləri. İstəyir ki, düzgün baxılsın. Mehriban xanım baxılsın. Cənablarına xahiş edirik ki, bizim balamızın işinə düzgün baxılsın. İşlər yeni hal kimi təzədən baxılsın. İşi geri qaytarsınlar. Deyirlər, Ali Məhkəmədədir iş. Amma bizi qəbul eləmirlər. Qurumların çoxuna müraciət eləmişik. Heç qəbul eləmirlər ki, hansı qurum baş prokurorluğa, sonra məhkəmələrdən də uşaqlarımızın işinə düzgün məhkəmələr baxılmır da. Buyurun, keçin qəbul şöbəsinə. Buyurun. Hanım. Buyurun, salam. Qəbul eləmədilər bizi. Keçin qəbul şöbəsinə hal-hazırda. Gələcəm qururluğunu ilgirik, qəbul eləsinlər. Hamını qəbul eləyirlər, bizi qəbul eləmirlər. Mən inanıram ki, hal-hazırda baş qurağılıqda sizi qəbul edəcəklər. Və müsbət nəticə alınacaq. İnşallah. Biz də ancaq onu istəyirik. Başqa heç nə istəmirik. Məcburuq. Uşağımıza görə məcburuq. Uşağın başına gedib.